İsanın keçiləri ümumiyyətlə çox məhsuldardır. Belə deyək, süt verimi, bala verimi daha boldu. Sonra ümumiyyətlə biz ilk növbədə bu işi qurmağımızda məqsəd ana sütünə ən yaxın süt olduğuna görə biz bu işi qurduq. Daha yeni iş, inşallah bizim süt verimimiz olacaq mart ayında. Haradasa 3000, 4000-ə çatdırmaq istəyirik bu heyvanları damazlıq məqsədi ilə və süt verimi məqsədi ilə. İnşallah biz pendir istehsalına başlayacağıq. Azərbaycanda keçi pendirinə kifayət qədər tələb var. Bunu da yenə də statistika ilə araşdırmışıq, bilirik. Biz o keçi pendirinə olan tələbatı, keçi südünə olan tələbatın mühüm bir hissəsini, hamısını qarşılamaq çətin olacaq. Və hətta Azərbaycanda keçi ətinə də, ümumiyyətlə ətə tələbat çoxdur və getdikcə artır. Keçi ətinə olan tələbatın da bir hissəsini burada biz təmin eləməyə çalışacağıq. Ümumiyyətlə keçi südündən təkcə uşaq qidası və pendirdən də savayı bir çox məhsul istehsal eləmək mümkündür. Sizin növünü bana da